İzləyicilər, bugün sizi Xırdalanda Sultan Şahlıq Sarayı yanında belə bir iki mərtəbə, 4 otaqlı həyət evi ilə tanış edirik. Giriş qapısıdır. Giriş qapısından girəndə mətbəxidir. Çıxırıq. Belə bir xolu var. Xol. Bu da belə bir balaca yataq otağı. Sanitar qovşağı. Bu da belə bir qonaq otağı. Evimiz təmirlidir. Gördüyünüz kimi. Çıxırıq ikinci mərtəbə, ikinci mərtəbədən tanış edəcəm. İkinci mərtəbəyə qalxırıq. Pilləkənlə. İkinci mərtəbədə də 3 dənə yataq otağımız var. Bir yataq otağıdır, geniş. Bu ikinci yataq otağı. Genişdir. Kombisi var. Bu da üçüncü yataq otağı. Bu da eyvanıdır. Belə oturub həm çay içmək olar. Yerləşdiyi yer Xırdalanda, Sultan Şahlıq Sarayı yanında. 2 mərtəbə, 4 otaqdan ibarət. Sənədi bələdiyyədir. Sultan Şahlıq Sarayı yanında yerləşir. Kombisi var. Kommunallar keçiriləcək də. Yerləşdiyi yer mərkəzdə. Sizin də əmlakınız varsa buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiymət aşağıda qeyd olunacaq.